Salam əziz şagirdlər və videomuzu izləyən müəllimlər. Kimya deyim test toplusu 2019 1-ci hissədən. Maddə miqdarı və qədroqanunun bölməsindən kimyəvi tənliklər üzrə hesablamalar bəhsinin son test izah videosu, yəni 4-cü test izah videosu ilə başlayacağam. Bundan əvvəlki test izah videolarında 3 dəfə olmaqla 3 ayrı ayrı videoda 58-ci suala qədər izah eləmişdin. 59 və 58 tipində olduğu üçün 60-cı sualın izahı ilə bu videonu başlayacağam. Sualı oxuyaq. Etan və etilendən ibarət qaz qarışığının 44 qramının tam hidrogenləşməsinə 11.2 litrdir. Yəni bu litrin mən sizə demişdim, nə lit bu cür litrlər görəndə mol kimi düşünməyi fikr Belə deyildi, adat verdi şalına gətirin. 0.5 mol hidrogen sərf olunur. Başlanğıc qarışıqda neçə mol atomu var? soruşur. <coughs> Deməli, neçən sualdı bu? 60-cısu. Sual. Etan 44 qram, etan və etlendən ibarət qaz qarışığı. İkisi bir yerdə 44 qramdır, amma hansı, nə qədərdir onu bilmirik. Sadəcə bilirik ki, bu qarışığın hidrogenləşməsinə 11.2 litr, yəni 0.5 mol hidrogen sərf olunur. Və biz bilirik ki, etan doymuş karbohidrogen, yəni alkan olduğu üçün hidrogenləşmə reaksiyasına daxil olmur, amma etilen alken olduğu üçün hidrogenləşmə reaksiyası ilə daxil olur. Və bu reaksiya 1:1 nisbətdə davam edir, baş verir. Deməli, əgər hidrogen 0.5 mol olubsa, biz tapaq bu qədər hidrogendən neçə qram etilen reaksiyaya daxil olar. X qram molun altına əmsal qramın altına etilenin qramı C2H4 verilib orada 28 qram. X bərabərdir 14 qram C2H4. Deməli, ilkin qarışıqda 14 qram C2H4 varmış. Yəni 44 qram C2H6 və C2H4 qarışığının 14 qramı 14 qramı etilen olubsa, etan da 44 - 14 30 qram imiş. İndi ilkin qarışıqda neçə mol atom olduğunu soruşur. Belə düşünə bilərik. Etan 30 qramın etan MR-i də elə 30dur. Bu qramları mola gətirək. 30 qram etan 1 mol eləyir. 30-a 30-a böləndə 1 mol eləyir. Etilen 14-dür, MR-nə 28-ə böləndə 0.5 mol eləyir. İndi baxaq, bax. Etan C2H6. Bunun 1 molunda 2 6 8 mol atom var. Və bura görünmürdü, indi gördüz, başlayaq. Etilens C2H4. 1 molunda 6 mol atom var, 1 molunda 6 mol atom var, amma 0.5 mol etilendə 0.5 molunda, yenə yəni necə eliyirdik? İndeksləri toplayıb 0.5-ə vuracağıq. 3 mol atom var. Cəmi də 8 + 3 = 11 mol atom eləyəcək. Cavab 11 mol atom olacaq. <coughs> 61-ci sualqunun eynisidir. Orda karbon atomlarının sayını soruşur. Yəni yenə də 1 mol etan 0.5 mol etilen tapacaqsınız. 1 mol etanda 2 mol karbon atomu var. 0.5 mol etilendə isə 0.5 vur 2 1 mol karbon atomu var. 2 onda 1 3 mol atom eləyəcək. O da onu da həllin demiş olduq. <coughs> 62-ci sual 62-ci sual Baxın 62-ci suala baxın. 2 valentli metalın nəmli 19.17 qram falan filan bu eləm. Ay 26-nı mən izah eləmişəm. Hətta içə 26-nı demə, 25-i izah eləmişəm dəqiq. Eyni tip sualdır. Bu video izahı tapın, oradan həlli izləyin. Və 63-cü suala baxaq. CO və CO2-dən ibarət 200 millili qaz qarışığına 75 millilik oksigen əlavə olunub. Reaksiya başa çatdıqdan sonra qarışığın ümmi həcmi 250 millil olur. İlkin qarışıqda CO2-nin həcm payını faizlə hesablayın. CO az miqdarda götürülür. <coughs> CO az miqdarda götürdüm o deməkdir ki, reaksiya qarışıqda nə qədər CO varsa, hamısı reaksiya girib. Deməli, 200 millil CO və CO2 qarışığı bura 75 millil oksigen əlavə olunur. Bunu biraz aşağıdan yazacam və qarışıq olub 250 milli. 250 milli qarışıq. İndi məsələ budur ki milli deyə bu 75 mol diyor, 75 milli. 12. Okay. Məsələ budur ki 200 milli bu qarışıqla 75 milli oksigeni biz qarışdırsaq almalı idi 275 millili qarışıq. Yəni 275, 75, 275 endiyərdi. Amma nəcis olub 250 olub. İndi yəni, burdakı itkiyə baxın 25 minli. 25 millili burdakı itki reaksiyaya girən oksigendir. Yəni bu qədər oksigen reaksiyaya girib. Bu itki həmişə bizə reaksiyaya girən əlavə olunan o hansı maddə əlavə olunubsa onun bu 2 qədəri reaksiyaya girib kimi başa düşəcək. Aydındırmı? Çünki burada CO ə, indi görəcəy reaksiyada bu qarışığın tərkibindəki CO CO2-yə çevriləcək oksigenlə reaksiyada. O qarışığın həcmini artırmayacaq. Nə qədər varsa, o qədər də reaksiya girib çevriləcək CO2-yə. Yəni orada bir heç bir artım olmayacaq. Artımı verən bu 2 200 200-ü 250-yə gətirən reaksiya 20 oksigendir. Buradakı fərq isə 2 olmalı idi 275, amma 250 milli olub. Bu fərq yadda saxlanılan reaksiyaya girən oksigen. İndi oksigen də bu ilkin qazlardan CO ilə reaksiya girir. Tapaqçı 25 milli oksigen Nəcə millili CO ilə reaksiyaya girər? X millili ilə. İkisi də qaz halında olduğu üçün və həcm vahidləri ilə verdiyi üçün əmsal nisbəti ilə yaza bilərəm. 1 millili də 2 millili ilə reaksiyaya girə 1 əmsalı, 2 əmsalı buc. Deməli 25 millili oksigen X millili CO ilə reaksiyaya girər. 1 millili oksigen 2 millili CO ilə reaksiyaya girə X = 50 millili CO. Deməli ilkin qarışıqda 200 millili ilkin qarışığımız var, də ya da salay. CO CO2 bunun 50 millisi CO imiş. Dəm qazı imiş. Onda 200 - 50 150-si də CO2 imiş, karbon qazı imiş. Və bizdə ilkin qarışıqda, ilkin qarışıqda karbon qazının həcm payını istəyir. Fi bərabərdir soruşulan karbon qazının həcmi böl ümumi qarışığın həcmi vur 100. Soruşulan bölümlə vur 100. Bu deyəcəyik 75 faz. Bəli. <coughs> 64 eynilə bu tiptədir. Yəni bu itki həmişə yadda saxlayın, bu fərq olmalı idi 275, amma olub 250, fərq 25dir. Buraya reaksiya giren oksigen. Reaksiya giren oksigena görə e, ilkin qarışıqdakı seonu tapırsınız, sonrasında çıxma bölmə əməliyyatıdır. <coughs> 65-ci suala baxaq. Reaksiyanın qrafikinə əsasən yəni 9 mol Y maddəsi alındıqda neçə mol Z maddəsi sərf olduğunu hesablayın. Baxın, X və Z T. Görürük ki, bunların əyirləri yuxarıdan gəlir. Yəni bunlar reaksiya girən maddələrdir. X, Z və T. Amma Y-ə baxın, 0-dan gəlir. Deməli Y məhsuldur. İndi bu reaksiyanı necə yazacaqsınız? <coughs> bəlkə e, necə eləyək ki, həm testi görək, həm də yazdığımı görək. Test yanınızda var. Mən ona görə yazacağam ki. Deməli, riksə girənləri nədir? X + y, e başdan x + z + t mənsubu isə y. İndi bunların molların hardan götürəcəm? Fikir verin x-a. X 12-dən 10-a gəlib. Deməli 12-10 2 mol X sərf olunub. X-in əmsalına 2 yazdım. <coughs> Z 12-dən başlayıb 4-də dayanıb. Deməli 12-4 8 sərf olunub. Z-ə 8 yazdım. T 6-da başlayıb 2-də dayanıbsa 6-2 4 mol sərf olunub. T-yə 4 yazdım y də 0-dan 8-ə gəlib, yəni 8 mol əmələ gəlib. Əmsalına 8 yazırsınız. İstəsəz bunları kiçik tam ədədlərə gətirə bilərsiniz. Yəni ixtisar apara bilərsiniz hamsını 2-yə. x + 4z + 2t e, başdan 2-ti. 2-yə ixtisar aparmışıq da. 4y. Və burada nə soruşur? Deyir 9 mol y maddəsi alındıqda neçə mol z maddəsi sərf olunuğunu hesabla y-nin üstünə 9 mol, z-ə x mol. y e, 4 mol olduqda z-də 4 mol sər. Cavab elə x bərabərdir 4 mol, e 9 mol z olacaq. Cavab 9 mol z olacaq. <coughs> Növbəti test izahımıza baxaq. Test sualımısa baxaqdan sonrası bə. Bəl. Cədvəl verib x y3, x2 y2 XY3-ün ilkin həcmi 80, reaksiyadan sonra qaz qarışığının həcmi 112. Neçə faiz XY3 parçalanmışdır deyir. Bu məsələni 2 həlli yolum göstərəcəyəm sizə. Hansı həlli yolu sizə uyğundusa, sizə asan gəlsə, o yolla da həll edirsiniz. Deməli, 66-cı sual. 2XY3 x2 + y2. Hamısı da qaz alındadır. Burada belə biz şey yaza bilərsiz. Başlanğıc sərf olunan alınan və son. Başlanğıc, sərf olunan alınan və son. Başlanğıc olaraq fikir verin, xy üçün ilkin həcmin 80 litr verib, 80-dir. Və son qaz daşığının 112 litr verib. İndi XY3 bilirük ki, reaksiya daxil olur, parçalanaraq X2 və Y2 qazlarını əmələ gətirir. 2 2 litr X parçalananda 1 litr X 2 litr XY3 parçalananda həmsal nisbəti ilə də 1 litr XY2 alınır, 3 litr Y2 alınır. İndi ola bilər bəki reaksiya da başqa həcm olsun da, həmişə deyənlərək ki, 2 litr parçalanacaq. Amma bu əmsal nisbəti ilə olacaq. Nə qədər də parçalansa bu həmsal nisbətinin parçalanma olacaq və bu həmsal nisbətləri ilə məhsullar əmələ gələcək. Həmişə belə olur. Ona görə də bura 2x parçalananda x alınır. Bu 3x əmələ gəlir deyəcək. Deməli, 80 litrlik siq üçün 2x litri parçalanıbsa, son qarışıqda 80 - 2x qalacaq x2-nə y2, y2 reaksiya məhsullarıdır. Bular ilkin vəziyyətdə heç olmurlar, reaksiya başlamamış olmurlar. Ona görə də bunların alınanı bu elə son son vəziyyətləri alınan qədər olur. Bura ix, bura da 3x yazırıq. Yəni burada nədirsə burada o olur məhsullar üçün. Və son qaz qarışığımız baxın bax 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 budur. 80 - 2x + x + 3x cəmi 112 litrdir. Buranı toplasaq 80 - 2x + x + 3x = 112 desək bu 80 + 2x = 112 x = 16. X'in 16 olduğunu tapdıq və bizdən x y üçün neçə faizinin parçalanmışdır deyil, neçə faizi parçalanır deyir. 80 litr ümumi verir və biz baxırıq ki, x y üçün sərf olunan 2x-dir. Yəni par x y üçün parçalanıb 2x qədər, yəni 32 litr parçalanıb. Və bunu faizlə istəyir, soruşulan böl ümumi. 32 litr parçalanıb, ümumi isə 80 idi, vur 100. Bu da eləyincə 40%. Faiz. Yəni bir həlli yolu budur. Başqa bir həlli yolu isə qaz qazların iştirak etdiyi məsələlərdə Artım və azalma üzrə məsələni çox rahatlıqla həll eləyə bilərsiz. Artım və azalma nə deməkdir? Bax eyni tənliyi yazıram. 2xy3 x2 + 3y2. İlkin qarışıq 80 litr olub, son qarışıq isə bax bura son yazıram 112 litr olub son 112 litr olur. Yəni son deyəndə burada biz bayaq ki həldə də gördük ki, son deyəndə bu təkcə bunlar nəzərdə tutulmur. Bundan artıq qalan da var onun içərisində. Ona görə buların üstündə 112 yazmadım. Kənarda yazdım. Yəni bu sonun içinə bundan artıq qalan və əmələ gələn x və y daxildir. Və burada fikir verin, artım nə qədərdi? 80-dən 112-yə gələrək 32 litr artım olur. Bu artımı görməli sizsiz. Normalda reaksiyada 2 litr xy3 tam parçalansa, 1 litr x, 3 litr y olmaqla 4 litr qarışıq alınar ki, burada da artım 4 - 2 2 litrdir. Yəni reaksiya üzrə artımı da görməyi bacarırıq. 2-dən 4-ə gəlib 2 litr artım var. Onda belə bir tənasüb qurarıq. 32 litr artımda x litr xy3 parçalanar. 2 litr artımda 2 litr xy3 parçalanır. X bərabərdir 32 litr xy3 parçalanır. Bunu da yenə faizlə soruşur, faiz hesablamı da burada elə hesabladığımız kimi olacaq. Sonu belə gələcək. Məsələn, bir dənə tənasüb yazın. N2 + 3H2 2NH3 Məsələn, bu reaksiyada fikir verin. 1 litr azotla 3 litr hidrogen reaksiyaya girir. Cəmi 4 litr və sonuna gəlir 2 litrə. Məsələn, bu reaksiyada azalma olur. 4-dən 2-yə gələrək 2 litr azalma olur. Yəni bu azalmanı artmanı görə bilsəsəz, bu həll daha asan başa gəlir. Deməli, cavab oldu. 32 / 8-ə böləndə 40% olacaq. 67 də eyni tip sualdır və biz 68-ci suala keçək. <coughs> CO və CO2 və SO2-i görürsüz, tam yanandan sonra CO2-yə çevrilib bu qarışıq. C CO və SO2-dən ibarət qarışığın tam yanması nəticəsində qarışıqdakı oksigen atomlarının sayı 1.6 dəfə artarsa, ilkin qarışıqdakı CO2-nin həcm payını hesablayın. Yanma ox zamanı oksigen tam sərf olunmuşdur, deyir. Bəli, burada bir qərəgimiz olmalı idi. 68-ci su. İlkin qarışıqda CO var, CO2 var. Və biz bilmirik bular hələsi neçə moldu. Ona görə bunu A mol CO, B molda CO2 B mol. CO2 desək, ilkin qarışıqda oksigen atomlarının sayı A və ilkin qarışıqda oksigen atomlarının sayı A + 2B qədər olacaq. İndi yanma reaksiyasında bayaqki məsələdə də gördük 63-cü sualda ki, CO yanır, CO2 yanmır. CO + O2 CO2 İndi ilkin qarşımızda A mol CO var idi. A mol CO-dan tapaq ki, neçə mol CO2 alınar? X mol 2 e, moldan əmsal molun altına, yenə əmsal 2 mol x barədə elə a mol co2 alınır. İndi son qarışıqda, son qarışıqda yalnız co2 var. Amma necə var? Bu co2 iki cür qavrayacaq, başa düşəcək. İki yerdən gəlir. Necə yana iki yerdən gəlir? Biri co2-un yanması, a mol co2-un yanmasından çevrildi a mol co2 var qarışıqda. A mol CO2. Bir də ilkin qarışıqdakı B mol CO2 demişdik. O heç yanmada iştirak eləmədəndə son qarışığın tərkibinə keçir. Yəni son qarışıq yalnız CO2-dir, amma A və B cəmi şəkildə, A mol CO2 B mol CO2 cəmi şəklində. A molu CO2-nin yanmasından B moldu elə ilkin qarışıqda olduğu şəkildə. İndi burada oksigen atomlarının sayı 2A + 2B olacaq, 2B olacaq ilçin qarışıq dəoksigen atomları, son qarışıq dəoksigen atomları və deyir ki, ıı, tam yanması nəticəsində qarışıq dəoksigen atomları sayı 1.6 dəfə artıb. Yəni burdan bura gələrək oksigen atomları sayı 1.6 dəfə artıb. Yəni bu ifadəni 1.6-ya vursam bu ifadəni alaram. 1.6 vursun a+2b = 2a+2b. əvəz 1.6a + 3.2b = 2a + 2b. A-nı o tərəfə, B-ni bu tərəfə atsax, 1.2b = 0.4a və 0.4-ün ixtisarı a = 3b. a = 3b bərabərliyini tapdıq. İndi bizdən nə soruşur? Ör deyir, ilkin qarışıqda, ilkin qarışıq bax bura idi, burada a mol CO və b mol CO2 dən ibarət qarışıq. CO2-nin həcm payını hesablayın. CO-nin həcm payı mol payı deməkdir. CO2-nin həcmi ilkin qarışıqı da bir də yazıram. a mol CO var idi, b mol CO2 var idi. Burda CO2-nin həcm payını tapsaq, CO2-nin molun ümmi mola bölmək lazımdır. Yəni VCO2 = b / a + b * 100 Buradan da aldığımız ifadə A-nın yerinə 3B yazsaq, bura A-nın yerinə 3B yazsa B böl 4B olacaq. Bu da 25% elniyəcək. Cavab 25% olacaq. <coughs> 69-cu suala baxaq və sonuncu sualdır. Deməli, etanın başlanğıc həcmi X litr, etanın etilenə dehidrogenləşən həcmi 6 litr, reaksiyadan sonra qaz qarışının heliuma görə nisbi sıxlığı 5 İksə hesablayın MR heliyum 4-dür. Bəli. Eee <coughs> Deməli, birinci başlıq qaz qarışığının heliyuma görə nisbi sıxlanması. D heliyum bərabərdir. Əgər bu qarışıqdırsa, qarışığın m ortasının heliyumun ə e, molyar kütləsinə, yəni 4-ə olan nisbəti düsturundan istifadə etməli. Əgər bir qaz olsaydı, bir qazın molyar kütləsini 4-ə bölərək heliuma görə nisbi sıxlıq və ya və yaxud hər hansı bir qaza görə nisbi sıxlıq taparıq. Amma qaz qarışığından söhbət gedirsə, qarışığın orta molyar kütləsinin 4-ə və ya hər hansı bir qazın molar kütləsinə bölməliyi üçün nisbi sıxlıq tapaq. Və heliuma görə nisbi sıxlığı da 5 verib. Yəni buranı 5 verib. Bu, bu ifadə 5-ə bərabər. M orta onu da tapırıq ki, 20-dir. Yəni son qaz qarışığımızın orta molar kütləsi 20-dir. Və son qaz qarışığımızda hansı qazlar var, nə qədər var, bunu tapaq. Qaz qarışığını əmələ gətirir etanın dehidrogenləşməsi reaksiyası. Etan C2H4 və H2 üzrə etilenə dehidrogenləşir etanın baxmayaraq ki ilkin həcmin x litr verib amma etanın etilenə dehidrogenləşən əzmi 6 litr verib. Yəni 6 litr etan dehidrogenləşir. X litr verib. O x litrin içindən 6 litri e, dehidrogenləşmə reaksiyasına daxil olur. 6 litr etandan neçə litr etilen və neçə litr hidrogen alınar? Bunu tapacaq. Litrin altına 22.4 yazmalıyıq. Amma bunlar qaz halında olduğu üçün və həcmlə soruşduğu üçün əmsal nisbəti ilə baxa bilərik. 1 litr etan dehidrogenləşəndə 1 litr etilen və 1 litr hidrogen alınır. 6 içində. Bunlar 6 litr, 6 litr alınacaq. Deməli, baxın, son qarışıqda, son qarışıqda son qarışıq hansı ki, emortasını 20 təkmüşdür. Etan var, etilen var və hidrogen var. Etan var. X litr var idi. 6 litri dehidrogenləşdiyi üçün X - 6 litr. Etilen 6 litr, hidrogen 6 litr. Bunlardır. Və qarışığın orta molyar kütləsindən istifadə eləyəcəyik. M orta nəyə bərabərdir? Həcmdə V1m1 3 qazda da V2m2 + V3m3 bölünsün V1 + V2 + V3. İndi M ortanı 20 bərabərdir V1 Birinci qazın etandır. Etanın həcmi x-6. Orta molyar kütləsi e MR-i 30-dur. Vurulsun 30 plus. İkinci qaz etlen 6 * 28 plus. Üçüncü qaz da hidrogen 6 litr vurulsun 2. Bölünsün qazların həcmləri cəmi x-6 + 6 + 6. Plus 6 bu ifadəni sadələşdirsək 30x bura bu elə bil ki 6 vur 30-la bura bir-birin götürəcək səhv anlayıramsa 1 saniyə Bəli. Burda təkcə 30x qalacaq yuxarıda. Aşağıda da x və 6-nın x+6 buda 20-yə bərabərdir. 20-ni bura vursaq 20x + 120 = 30x o tərəfə keçsə 10x = 120 x də bərabərdir 10. Cavab 12 başdı. <laughs> Hesablama səhvi olurdu az qala. Cavab 12 olacaq. x = 12 cavabını alacaq. Deməli növbəti bir mövzunun bölmə başının test izahının sonuna gəldik. Ə hansı şəhərlərdən hansı bölmənin test izahını gəlməyin istəyirsəsinizsə, o bölməni şərhlə yaza bilərsiniz. Çalışacağam ki, sizin rəylərinizi nəzərə alım. Hələlik bu qədər, özünüzə yaxşı baxın. Çox sağ olun.